Salam, özünüzü təqdim edin. Salam, Çingiz. Çingiz bəy, hüquqlarınızın müdafiəsini süni intellektə həvalə edərsinizmi? Təbii ki, edə bilərəm. Sadəcə süni intellektə hər hansı bir məlumatı əlavə eləyəndə daha dəqiqliklə, daha detallarla əlavə eləsək, istədiyimiz nəticəni ala bilərik. Ki bu bir şəkildə bunu yoxlamışam. Tam detalları ilə danışmaq istəmirəm. Amma süni intellektdən advokat kimi istifadə eləmişəm. Yəni çox da işimə yarayıb, müəyyən qurumlara qarşı onun verdiyi ərizələrlə, sənədlərlə qarşı çıxıb bəzi şeyləri sübut edə bilmişəm. Yəni qısacası məncə istifadə eləmək olar. Sadəcə hər hansı bir məlumatı əlavə eləyəndə daha detallı şəkildə hansı ölkədə yaşadığımızın, hansı dövlətin qanunların tətbiq olunmasını müəyyən eləsək, orada göstərsək, istədiyimiz nəticəni rahatlıqla ala bilərik. Çox sağ olun. Siz də özünüzü təqdim edin. Salam, Aydın. Aha, hüquq pozuntularını xəbər verənlərə necə yanaşırsınız? Məncə, yəni qayda qanun riayət edilməsi üçün yaradılıb da. Mən əslində yaxşı baxıram. Çünki hamı qayda qanuna əməl etməlidir. Məncə əməl olunmasa xaos olar. Yəni yaxşı fikir verirəm, yaxşı qiymətləndirirəm. Çox sağ olun.